Gelişim sponsoru Fitazon. Kişiydi. Oğlum yanları kısmet. Kişi diye balazı kişi. He. Balazı kişi toy çalır. Balazı kişi Arvodi diye bu. Arvodi doğum çalır. Kakaş diye kakaş. Kişi. Hay Allah. Kişi. Balazı kişi toy çalır. Kişi. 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 Gedirik gəlimizi gətirməyə. Amma öncə gəldik bəy evinə. Xalad, yox, bibi de bibi. Əlində də üzəri. 5-ci bibi. Bəyimiz nə? Gəlimizin baş üzərində yandıracağıq, düzdür? İnşallah. İndi bəy qapıdan çıxanda yandıracağıq. İndi də yandıracağıq, gələndə də yandıracağıq. İnşallah, inşallah. Üzərlikli olaq. Amin, amin. Allah sizə nəzərlərdən saxlasın. Oğlunuz sizin ocaqda qalacaq yoxsa ayırırsınız? İndi hələ ki bilirəm. Hələ bizə. O gələcək zaman göstərəcək. Aha, qismət olar. Yeter. Olursa böyüyün. Necə olacaq? Hə, demək burada hamınız bir yerdə qalacaqsınız. Ay, sağ olun. Hə. Sonra belə deyim də, ev tikib, mahzəri vuracaqsan, qolundan çıxacaqsan o təzə evə, yoxsa bunları göndərəcəksən ora. Qalacaq evləri özümüz çıxarıq. Hazır olsun, yer tanıcı özümüz çıxarıq. İnşallah, Allah cibinizi bərəkətli eləsin. Amin, inşallah. Canınız sağ olsun. Amin. Allah sizin də canınızı sağ eləsin. Həmişə sizi bu güzək kəndində xeyir işlərə görək. Qardaşım, xoş gəldin. Sağ olun, xoş gəlmişsiniz. Çox şəkir, sağ olasınız. Əlinizdə çubuq görəm, xeyir ola. Yəni bu toyun idarə eləyəni bugün mənə. Cəmi subaylar üçün olsun. İnşallah toyu idarə eləyəcəksən, yəni hər belə deyim də toya girib rəqs eləyənə vaxt qoyacaqsan, elə? Yox, vaxt yox, qoy doyuncan oynasın. Doyuncan. Nəyi idarə eləyəcəksən onda? Ürəyinə musiqi istəsə, ürəyinə musiqi istəsə, onu siz sifariş edəcəksiniz, oynayacaq. Qoy oynasın. Yaxşı, musiqiçiləri görəcəklər Şirini ilə, o öz yerində. Bəs toyu idarə edən cibinə də Şirinidən girəcək arada bərədə. Toyumuzdur, biz nə edəyik? Mən qudam bunlarla, mən qudamdır bunlar. Ummursan. Yox, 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 yox. Belə baxayım. Özün arada gol götürüb oynayırsan mı? Vay, mən birinci oynamalıyam ki, o da oynasın, şuqlaşsın da. Hə, bəs indi niyə oynamadın? Yox, indi gələndən sonra Allah qoysa. Gələndən sonra. Oldu, həmişə toyda. Sağ olun. Bəyimizin əmisi. Böyükmü, kiçikmi, necə? Böyük əmisi. Ən böyük əmisi sizsiz. Hə, Salar dayı, xoş gördük sizə. Necəsiz? Xoş gəlmişsiniz. Xoş gününüzə gələk. Toyunuz mübarək olsun. Çox sağ olun. Həmişə toylarda olasınız. Bu toyun sözü söhbəti çıxanda elçi getdinmi, kişi apardılar mı? Getmişdim, biz yedib özümüz almışıq elə onu. Bir görüm, qız evi bir naz elədi mi? Deyir, qız evi naz evi olar. Salar dayı o qapıya neçə dəfəyə getdi? Elə bir dəfəyə getdik. Bir görüm, Salar dayının zəhmindən bir dəfəyə verdilər, yoxsa illərin dostluğu idi ona görə? Yox, o Salman qardaşımla dostdular, o quda, həm də quda oldular. Ona görə dayı razılıqlarını almışdılar, bizə getdik elçiliyə. Dilman bəyimizin Qılman əmisi. Necəsiz? Əla, çox sağ olun. Allah canı sağ eləsin. Həmişə toyda? Çox sağ olun, çox sağ olun. Ağsaqqal, eşitdim ki, ailədə 11 uşaq olmuşsunuz. Allah ömür versin hamınıza, maşallah olsun ki. Neçənci evladsınız? İkinci. Bax, eşitdiniz ki, toydur, hə? Hamınız yığışdınız, belə nə tərdimi iclas elədiniz, məşvərət elədiniz, hə? Nəyi, nə tər edək, qız kimlərdəndir, necədir, nədir, yoxsa nə tər? Deyin, görüm, nə tər oldu, o toyun abu havasını yaşayayım. Sübütəsini soruşuruq, harada, necə, nə tər? Məlumat verirlər ki, bəs belə. Sonra ki, yığışır biri. Qeyb gəlməklə bizə yaxınlaşır, belə verir. Qeyb gəlməklə artıq, hə? Hərisini alırsınız, artıq toya hazırlıq edirsiniz. Telman qardaşım, xoş gördük sizi də. Xoş görmüş, xoş gəlmiş. Necəsiz? Şükür Allah, sağ olun. Evin neçənci qardaşı sayılırsınız? 1, 2, 3, 4, ümumi 8-ci. Ümumi 8-ci. Aşağı 8. 4-cüyəm.
Qızları da salandar ya, eləmi bacıları? Olursunuz, ümumi 8-cisiz. Hə, maşallah olsun. Deyirəm ki, bax, 5 qardaş, 6 bacı, 11 uşaq. Uşaq vaxtı hamınız bir yerdə idi, süfrənin qırağındaydınız, 11-iniz də. Evləndi, seçiniz, kökünüz ayrı oldu. İndi də səbəb olanda bir yerə yığışırsınız, yoxsa elə arada bir səbəb oldu, olmadı? Zəngləşib deyirsinizmi, gəlin bir yerə yığışaq? Olur. Elə də olur. Elə də olur. Külfəti yığın. Dəstəni yığın, gətirin. Maşallah, elə bir 800-100 nəfər yığılırlar. Maşallah. Maşallah olsun, maşallah, şükürünüz olsun. Bax, tez-tez mi bir-birinizi başa çıxırsınız mı? Yoxsa, məsələn, görüşməyəndə də necə zəng falan? Bax, nətərdir mehribançılığınız? Bu deyir, gəlinlər gəlib araya bir, nətər deyim, qardan, yağışdan, çoğundan salmayıblar. Elə şey yoxdur, elə həftə 8, mən 9 elə bir yerdə görüşürük, yaxınıq. Bir dənə qanun bizdə olub ki, 25 yaşda olanlar evlənməlidir. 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 Ondan qabağa duxu var, bir deyəsin ki, qabağa. Yox, ancaq 25. Demək, qayda qanun belədir, 25 yaşda dedilər, evlənirsiniz. Deyir, hünərləri varsa, ya tez evlənsinlər, ya gec evlənsinlər, hə? 25-də. Qoymurdu. Bəlkə 25-də heç bunun nətər deyimi, belə o məhəbbət, belə deyim ki, quşu qonmadı bunun ürəyinə. Nə edirsiniz? Elə güclə evləndirəsiniz? Yox, bu bilirsən. O əzəl eləncək söhbəti anamıza deyildi də, nə var, nə yox da. Bax, 5 qardaşınız, düzdür? Hamınızı, atanız, ananız evləndirib, yəni öz istədikləri qızları sizə alıblar, yoxsa sevdiklərinizi almısınız? İstəmişik, ola gedib qabağa. Özümüz istəmişik. Özünüz istəmişsiniz, göndərmişsiniz, onlar da razı olub. Alıblar, yox. Ancaq demişik ki, gedin filan yerə. Onu sevirik. Hayır, sağ ol, hə, biləncə. Hə, baxmayaraq ki, o dövrdə heylə idi. Ata-ana deyirdi ki, bunu almalısan, filan kəs almasan, almalısınız. Yox. Amma sizin ailədə heylə deyil. Yox, yox, heylə deyil. Sevdiklərinizi alır. Hayır, sağ ol, elədir. Geçenk. Elədir. Gəlin, gətiyə gedəcəksən mi? Yox, yox, yox. Yox, sən qalırsan. Qalıram, gəlirik. Biz gedirik. Düz gedir, sizə salamat. Yaxşı olsun. Gəlin, yoxsun, gəlin, tez. Gözləyirəm. Bəki çıxartaq evdən gedir yallan köməkliyinə. Çox mübarək. Necəsən? Şükürlər olsun. Adın? Adım Natiqə xanım. Üç kişi deyir, adın ayrıdır. Onlar da biraz var da, damaq. İkinci ad qoyma. O vaxtı, indikində, qərib ölkədə xidmət, hərbi xidmət deyilim, Almaniyada. O vaxtda telefon yox idi, axı, axçağız idi. Özü də, bacım bunun bipsində gəlindi, bipsi oğlunun gəlindi. Hə, nə? Məni də çəkdi, yapardı, nə qarım, nə eləyim? Yaşıl gözlərinə səni dartdı mı bura? Hintib, yaxın, uzağa bıraxır ki, yaxına da çəksin. Xoşbəxt eləsin. Bizim bu balamızı da Salman qaynımdır. Qardaşım qədər xətrini çox istəyirəm. Ümumiyyətlə qaynlarımın, baldızlarımın hamısının xətrini çox istəyirəm. Allah hamısının balası xoşbəxt eləsin, həmçinin onlarında. Xeyirlərin, bəyirlərin görsünlər. Oğullu şağlı olsunlar. O, həqiqətən o Dilman öz oğlumdan ayırmamışam. Demək olar ki, oğlum səviyyəsindədir. Allah onun kimi çox istəyirsən. Həqiqətən çox istəyirəm. Natiqə deyir ki, məni dartdı, gətirdi bura. İndi sən düzünü de görüm, o səni dartdı, yoxsa sən onu dartdın? Həqiqətə qalsa, Günay xanım, heç mən həqiqətən onu tanımırdım da. Bayan bir günlə, həqiqətə pazaq gəlir deyir. Özü xəbər göndərmişdi ki, bəs belə, hə, yaxşı. Mən dəyişi salmışdı bir dəfə toyda ki, qardaşımı görmüş, demişdi, bəs, demiş, bəs, nişanlı yoldu. Sonra məni görmüş, demiş, yox, az, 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 yox, bu, bisit deyir. Tanımırdım ki, dəyişi salmışam da. Thank you.
də öz övladımızın toyu oldu. Allah hamıya qismət eləsin. Hə, biz həqiqətən sizi istəyirdik. Nə qismət olmadı, qismət bu günəymiş. Yəni həmişə xeyir işlərdə olasınız. Xoş günlərdə. Ay Natiqə, bu tanımadığın insana necə belə ərə gəlməyə razılıq verdin? Qəribədir. Riskdir axı. Səbətin halın xəsiyyətin uyğun gəlməzdi ya görkəmi xoşuva gəlməzdi. Sizə baxanda Gülay xanım o yaxşıdır. Məncə. Sürpriz olur ha? Gətən o yaxşıdır. Nə bilim. Bizdə ata ana nə dedisə odur. Ay mən onu istəmirəm, bunu istəmirəm. Mən Ruslanı indi öz istədiyinizi aldınız Ruslana, yoxsa Ruslan özünün sevdiyini aldınız? O bizim təhsilatımız, məsləhətimizdən oldu. Sizin məsləhətiniz? Bəli, məsləhət. Özə ki, Güzdəy ara, Siyəzən ara. Təsadüf, qismətə bax ki, Güzdəy Bakı kəndi ara, Siyəzən kəndi ara. Getdik oradan gəlinimizi götürdük, gəldik. Sağ olun. Gəlin qismət eləsin, həqiqətən. Böyük danışmamız, böyüklərdən dönədən üzr istəyirəm. Həqiqətən. Allah təala hər evə, hər ocağa özür gəlin qismət eləsin. Natiqə Fərman, Allah sizə də təpər versin. Allah sizə ömür xəzinəsindən ömür versin. Ruslanın balasını bir ayağa qaldırın, ayaqda saxlayın. Belə deyim də, onların balası böyüsün, ayaq üstə durmağı bacarsın. Ruslanla Ruslanın xanımının əllərinə verin, onların evladlarının əlinə. Sonra da ki, belə gəzin də bağda, bağatda, nə deyim? Özü bilər, hə? Özü bilən məsləhətdir. Arxa. Əskər balam var, həqiqətən burada yoxdur. Onun adından da təbrik edirəm. Ay canım. Görəlmə, sağ salamat gələcək inşallah. Fərman qardaşım mənə zəng eləyəcək. Bir dəqiqədən bir deyəcək, gəl, ona gəlmədim, bura gəl. İkisi də körəldi, canım. Demək, əziz tamaşaçılar, balaları əsgərdir. Ata, ana, ürəkləri onların üstündədir. Necə körəlirlər. Körəlməyin, canım mənim. Vətənin borcundan çıxmağa gedib. Yəni, bir kişilik məktəbidir. Bax, o kişilik məktəbini inşallah ki, öyrənəcək, oxuyacaq, gələcək. Şükür Allaha. Yəni, hərbi xidmətdə olan hər bir qardaşımla mən fəxr eləyirəm. Fəxrimizdir. Bəli. Lazım olsa mən yenə gedərəm. Mən özüm hərbiçiyəm. Uzun müddəti hərbiçiyəm. Paqondur. Lazım olsa mən də gedərəm vətənin müdafiəsinə. Allah bütün balaları pənahında saxlasın. Bütün Azərbaycan bütün bölgələrində olan uşaqları, əskərləri, valideynlərinə tez-tez qovuşdursun. Amin inşallah. Amin. Bax, Xınatıq Ənəli xınalıdır. Bizim gəlinlərə xına yaraşır. Bax belə, elə hər zaman da deyək ki, hər zaman xınada ol Azərbaycan. Bax belə, o gün olsun ki, elə qələbə xınasını yaxaq əllərimizə. Amin, amin inşallah. Amin. Siz də xalalar. Xalayam. Xoş gəlmisiniz. Bacım balasının toyudur. Allah hamının balasını xoşbəxt eləsin. Cəmi subaylara qismət olsun. Nataban xalamız. Nataban xalamız. Bəyimizin xalası. Kirmiş danışmağınızdan bildim ki, elə xalalarsınız. Bibiləri gördünüz, dəmduvar dağılırdı. Şığıyın da bəs. Yox, yox. Mənim təbiətim sakitdir. Gözünüz aydın olsun. Sağ olun. Bacının balası elə öz balanız deməkdir, düzdürmü? Hə, de görüm, toya gəldin baxmağa, yoxsa işlədin də? Elə ki, iş görməmişəm, yalan deyədim. Niyə? Mahizər qoymadı. Yox, cavanlar görür. İş bundan sonradır. Ay, sağ olun, nə gözəl dedi ki, yəni o yerdəki cavanlar varsa, böyüklər nəzarət eləyər. Bunun özü də bir gözəl bir hörmətdir, gözəl bir adət ənənədir. Gözün aydın olsun, bugün bacının balasının toyudur. O gün olsun ki, bu toyun dadı qapından gəz. İnşallah, sağ ol. Mənim subayım yoxdur. Nəvələrimə qismət olsun inşallah. Davamiyyət deməkdir də, nəvələr, nəticələri. İnşallah, inşallah, inşallah. Allah hamımıza qismət eləsin. Thank you.
toya gələn gözəl gəldim və açıqlama verim ki, qaynana olan Mahizər xanımın qardaşının yoldaşı. Bəli. Necə? Baldızdır. Əla. Üzünü de. Çox yaxşı. Allah saxlasın. Neçə evladınız var? Mən 5 dənə. Maşallah. Oğlan da qızdır? 5 oğlan. Ay maşallah, 5 gəlin gətirəcəksən. Hə. Gözəl. O gün olsun ki, sənin qapında bax bu toy. Bir gəlin. Çadırı. Toy. Artıq bir gəliniz var. Hə, nə vallah qız. Maşallah. Gözünüz aydın olsun. Çox sağ olun. Gəlin yanınızda yoxsa ayrıdır? Yox, yanımdadır. Yanımdadır. O bir balacalar hələ yetər. Hə, onlar hələ çatmayıb da, yaşı çatmayıb belə. 5 oğlunuz var. 6 kişinin dilini nətər tapırsan evdə? Evin tikilsin. Gəlin sənə tərəfdə yoxsa onlara tərəfdir? Yox, mənə. Yoxsa ərinə tərəfdir? Yox, mənə tərəf. Sənə tərəfdə. Ay sağ ol. Gözün aydın olsun. Çox sağ ol. Elə bil ki bu evin toyu həm də sənin evin toyudur. O gün olsun ki o 5 balavın 5-inə də, birinə gətirmisən, 4-ünə də gəlin gətirəsən. İnşallah, inşallah. Maşallah. Əziz tamaşaçılar, tanış olun, 5 oğul anasıdır. Maşallah. Min budaq olsunlar. Bir gəlin gətirib, indi 4 gəlini də gözləyir, gətirəcək. İnşallah. Medal taxmaq lazımdır. Biz siz nəyə görə? 5 gəlinin içində tək qalacaqsan. İnşallah. Ona görə. Halal. Çox sağ olun. Çox sağ olun. Bəyimizin dayısı. Bəli. İntizam qardaşım. Bəli. Necəsiz? Şükürlər, yavaş yavaş. Həmişə toylarda siz gələsiniz. Allah sizin ayaqlarınızı var eləsin. Çox sağ olun. Bacım oğlunun toyudur. Allah toydan nişanına hər qapıya qismət eləsin. Amin inşallah. Bax, Salman qardaşımı danışdırdım. Onlar 5 qardaşdılar. İntizamgil necə qardaşdılar? Mən bir qardaşım, 5 oğlum var. Ay, dayı deyən ki, səni təkliyirlər ki. Bir dənə oğlan evi. Bir də qız nəvəm var. Allah saxlasın. Və xanımınızı çəkdik. 5 oğlunuz var. Maşallah olsun. Gözü dolusu görəsiniz. Və bir gəlin gətirmisiniz, bir nəvəniz var artıq. Bəli. Xanımınıza deyirəm ki, sizi təhləmirlər. Yox, onlar təşdir məni. Eləmir? Hə, daha uşaqlar böyüyüb. Olar deyəndir. Deyirəm ki, bax, maşallah, bir xanımdır da, hə? 6 dənə kişiyə baxmaq nətər idi? Bir köməyində dururdunuz, yoxsa deyirdiniz ki, evin xanımısından qulluğumuza dayanmalısın? O, indi azından çoxundan kömək edirik. Mən şəxsin kömək edirəm. Bax, elə də olmalıdır. Çətindir, onun həddindən artıq çətindir. Xanımının qeydinə qalan, qayğısında qalan kişinin geri deyir, cənnətdir olar. Kişiyə baxmaq hər qadın işidir. Ay, sağ ol, hə. Maşallah olsun. Əskərlərdir evdə. Sağ olun, Allah köməyiniz olsun. Sağ olun. Həmişə də siz gələsiniz bu toy nişanı çəkəsiniz. Canan ağlarınız var olsun. Yusuf partladı, şarımız partladı. Çox sağ olun. Allah köməyiniz olsun. Təşəkkür. Sənubər xanım, gözünüz aydın olsun. Aydınlıqda olasınız. Xoş gəlmişsiniz. Hə, qoy mağrəbə belə xonçu ilə gəlirlər. Hə. Sizə. Bizə. Demək adətdir, eləmi? Hə, adətdir. Hə, lap yaxşı. Siz Mahizər xanımın bacısı. Bacısıyam. Bəkində xalasıyam. Biri orada küftə yoğurur. Sən niyə burada bekar oturmasan, özünü vermirsən belə sərinkeşin yanına, sərinləyirsən? Gidəcək də. Nə zaman? İş qutaranda? Yox, gidəcək indi. Ay, canımsa. Hə. Gözün aydın olsun. Aydınlıqda olasın. O gün olsun ki, bacım, obusu balaları için olsun. Amin inşallah. Nüvələr için olsun. Amin inşallah, gezəlim. Gözün aydın olsun. Çox sağ olasan. Və samaşaçılar, Sənubər xalamızın, yəni mən bəyimizin dili ilə deyirəm, dediyi kimi, bax bu qapıya gələn qohum əqrəbadır, hansı ki təbrikə gəlirlər, bax belə içi dolu xonça ilə gəlirlər. Bax xonça gətirirlər, haradasa yəni bunu da anlamı odur ki, həm göz aydınlığına gəlirlər, həm də ki, ay Mahizər, yəni gəlinlə şirin oturdur. Tamaşaçılar, biz Güzdətən gəldik Qobu kəndinə və gəlinimizin evinə. Hələ ki oğlan evinin başı oynamağa qarışıb, mənsə burada gözəl xanımımla tanış olum. Gözəl xanımım, qız sən nə qəşəksən. Maşallah, bəxtin də gözəl olsun. Sağ ol. Allah səni xoşbəxt eləsin. Sağ ol.
Amin inşallah. Dilmanınla bahəm. Uzun ömürlü nənə baba olasınız. Sağ ol. Düz qaynanana bənziyirsən. Gəlin ocağa çəkir, düzdürmü? Bəli. Ay mənim canım, gözəlim. İnşallah xoşbəxt olasan. Belə deyim də, ailə gözəl ailədir. Dilmanın da dilindən düşmürsən. Deyir ki, onu anam da sevdi, atam da sevdi, mən də sevdim. Arxayın ol, hamısının sevimlisi sən. Allah səni xoşbəxt eləsin. Sağ ol. Bu günlərdə gəlinin özünün əl işləridir. Özü toxuyur. Nə qəşəkdir. Qəşək günün olsun. De görüm, indi bacarıqda anasını oxşuyur, yoxsa qaynanasına? Anasına. Mən ev işi görmüşəm, onlar toxu toxuyurlar. Mən də eləmişəm, vaxt başında mən də toxumuşam. Vaxtına siz də toxumuşsunuz. Kimin belə sevgilisi var? Deyirəm ki, ilk gəlindir deyə arva təzə həvəs olur da, hə? Qaynanalığın göstər bəri də, hə? Qaynanalığın göstərəcək hələ sonra. Yox, hələ indi hələ təzə həvəsdir. Deyirəm ki, evə beş gətirən kimi o beşi götürüb qaçırdı mı gəlin gilə ki, hədiyə alıb gedirdi mi gəlini görmək? Orası düzdür, bax. Orası düzdür, bax. Özü məndən qabaq qaçır. Sürməlidir, sürməli, sürməli. Yanaqlar qəmzəlidir, qəmzəli, qəmzəli. O qızların içində bir danədir. Yoxdur onun bir tayı bənzəri. Baş sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, final damağımızın dadıdır, toylar yaraşıqdır. Toy çaydanımızda, bax beləcə, final dəmlənər ki, mən də istəyirəm bəyimizə bax bu final çayından hədiyyə verim. Buyur can, bax bu sənin olsun, qəşək dəmlətdirərsən xanımına, həm də bax görünətər dəmləyir. Yaxşıdır, bəyənmişəm. Bax bu da sənin olsun canım mənim. Çox sağ olun. Elə ki, gördün ananla. Gəlinin sözü bir balaca soyuq gedir, çayı dəmlətir, qoy ortalığa olacaq şipşirin bal kimi. Allah qoysa, inşallah. Yaxşı olsunlar. Bax, bu final çayı da sənin olsun. Çox sağ olun. Bəy olduğuna görə sən hədiyyən çox düşür də. Bax, bu final çayı da sənin olsun. Sağ olun. Çox sağ olun. Allah payınızı sağ olsun. Sağ olun. Allah payımızı çox eləsin, Allah sponsorlarımızın canını sağ eləsin və finala da buradan təşəkkürümüzü bildiririk. Final damağımızın dadısan, sən toylar yaraşıqsan. Bax belə ki, əziz tamaşaçılar, bəyimiz də elə öz toyunda final dəmlətdirir. İçir, təşəkkürlər final. Toy mübarək. Sağ olun. Sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Və əziz tamaşaçılar, elə mən də istəyirəm ki, bax bu sun hədiyyələrindən gözəl gəlinimizə, yəni nəslə, kökə gəlin gələn dayı arvadıya da hədiyyə verim. Sundan olan antibakterial nəm dəsmal. Buyurun gözəl. Bu sizin olsun. Sonra sundan olan cib dəsmalı. Onu da götürün. Sonra bax, sundan olan ipək zərifliyində olan əziz tamaşaçılar çox gözəl salfetlərdir ki, istər avtomobilinizə qoyun, istər süfrə salfeti kimi istifadə edin. Buyurun, bu da sizin olsun. Və ən əsası mətbəxinizdə olan bir nömrəli köməkçiniz. Ultra hopdurucudur, kağız dəsmallardır. Mətbəxinizdəki silgilərə son deyin, mətbəxinizə sun deyin. Yəni çox gözəldir. Yerə su düşdü mü? Eləyir. Bir anlaca canına çəkir. Yaxşı? Siz sağ olun. Siz sağ olun. Təşəkkürlər sun. Sən mətbəximizdə köməkçimizsən. Ümumiyyətlə, çantamız üçün olan cib dəsmalıdır, nəm dəsmallardır ki, əziz tamaşaçılar, şəhərimizin marketlərindən əldə edə bilərsiniz. Sunun çeşid və çeşid olan salfetlərini, dəsmallarını. Bax beləcə, təşəkkürlər Sun. Sun toyumuz mübarək olsun. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, sizə fitazol siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var. Və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax, bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Gözlər sürməlidir, sürməli, sürməli. Yanaqlar qəmzəlidir, qəmzəli, qəmzəli. O qızların içində bir danədir. Yoxdur onun bir tayı bənzəri.
Xoşbəxt olasınız. Çox sağ olun. Allah canınız sağ olsun. Sağ olun. Ürəyinin bayaqdan cub-cub döyünürdü. Ürəyin yerinə gəldimi? Bəli, bəli. Nətərdi? Yaxşıdır. Zəhmi basmır hələ? Yox hələ. Canım, buyurun, qızımızın atası, anası hardadır? Gəlsin, xeyir duasını versin. Xoş gördük qardaşım, adınız? Cavanşir. Cavanşir qardaşım, gözünüz aydın olsun. Sağ olun, çox sağ olun. Qudamın da gözü aydın olsun. İnşallah. Allah xeyir versin Salman kişiyə, Azərbaycan. Xoşbəxt olsunlar balalar. Biz də xoş gəldik, qudaların da xoş gəldi. Bəli, bəli, xoş gəldi. Sağ olun. Kürəkəndən oğul ola bilərmi? Yox. Yoxsa kürəkən kürəkəndir? Elədir, kürəkən. İkincisi. Hə. Sağ ol. Neçə qızınız var? Bir qızım. Bir neçə qızınız var? Oğlunuz, qızınız, başqa yoxdur? İki oğlum var. İki oğlunuz var, bir qızınız var. Hə, bu günləri sir yeriniz. Sonra belə deyim də, ana yarısıdır da, qız düzdür ataya. Bax, belə deyim ki, ayrı evə artıq gedir. Nə tərdi? Bax, sir yerin gedir də, düzdür. Özün nə tər hiss eləyirsən, bax, bir qız atası olaraq. Artıq başqa bir evə verirsən. Evet. İndiyə kimi gözünüzün üstə saxlayırdısa, indi artıq başqa bir evə verirsiniz ona. Buyurun. Allah oğlum cında gətirərəm, o da mən qızım olar. Əhvalın nətərdi? Çox həyəcanlı, əsirəm. Əsirəm. Həyəcanım mənim. Qız atasıdır, hər zaman qız ataları, bax belə toyda kövrək olarlar. Yanındakı qonşu qızı kimdir? Hə. Kimdir? Qonşu qızıdır. Kimdir? Qohumdur, qohum. Qohumundur. Demiri xanımımdır, qohumumdur. Anam gözün aydın olsun, bacım gözün aydın olsun, canım mənim. İnşallah gözü dolusu görəsiniz. Subaylar üçün olsun. Amin, çox sağ olun, çox sağ olun. Adınız necədir? Ülviyə. Ülviyə xanım, qızınızı artıq belə deyim ki, bir evə verirsiniz. İnşallah ki, getdiyi evdə yarısın, qarısın, oğlu uşaqlı olsun inşallah. İnşallah, inşallah. Kişi toxtaq görünmək istəyir, amma gözlərə bax. Amma nəsə içində bir bağlaca belə deyim də təlatüm, dəniz var, özün gücünə saxlayır. Sən necəsən? Belə. Dindirsəm körələcəksən. Buyurun onda, əl-ələ tutun, xeyir duanızı verin. Allah xeyir versin, Allah xeyir versin sizə. Allah xeyir versin. Bəlkə də... Allah xeyir ver, min xeyrin görəsiz. Ayağı ırzılı, bərəkətli olsun. Demək, başına bismillah qoydunuz. Hə, yəni ki, hər bir işimizə bismillah ilə başlayarıq. Hə, işimiz avand olsun. Bəli, avand olsun inşallah. Xeyrin görsünlər. Sən bir arxaya dön, bax. Belə qudadan kimin ciyər? Oğlan evindən yandıra-yandıra gəlir. Allah İstidən. Allah xoşbəxt eləsin. Allah pis gözdən, pis nəfsdən qorusun. Allah xoşbəxt eləsin. Yar-yanlardan olsun. Amin. Xeyirli olsun. Qızımı ona bir ömür boyu əmanət tapşırırım. Can, əmanət. Oy canım mənim. Və əziz tamaşaçılar, indi də bəyimizin balaca qardaşı Həsənimiz gəlir. Gəl görüm, gəl görüm. Ay Həsən, dur burada. Gözün aydın olsun. Çox sağ ol. Qardaşın toyu mübarək olsun. Çox sağ ol. Sən də görüm tər gözünə düşüb yoxsa kövrəlmisən? Yox. Hə, yox, nə yox. Hə, düzündür. Kövrəldin. Ay canım mənim. Demək, tamaşaçılar, Həsən balamızdır. Hə, qəşəng, maşallah olsun ki, hər işin ardınca da gedir. Niyə kövrəlirsən? Hə? Deyirsən, o evləndim, mən qaldım. Ya Allah. Deyir ki, beli bağlanmır. Şirinliyimizi gətirin. Gəl, gəl, bibi, gəl. Oğlan evisən, qız evisən. Dur burada, qaçma. Şığma. Qız evisən, oğlan evi. Bibiyəm, bibi. Qızımızı bibisin. Maşallah, əlindəki çörək, kibri. Hə, bərəkət. Misma. Möhkəmlik. Hamısının açması var. Hə, həm açması var. Bəyin qardaşı deyir ki, bağlanmır. Gətirmişəm, gətirmişəm. Nədir o? Nə bilim, nədir o? Nə bilim, nədir, buyur. Razısan? Razı olarıq da, da, nəyə? Da, nəyə deyir, razı olarıq da. Ver mənə etibarlı əllərdə də, saxlayın, bağla. Gündüz gəlin, əl-əyəmi gündüz gəlin, yetki oğul istərən, gizlərinə gündüz gəlin. Anam başım gündüz gəlin, əl-əyəmi gündüz gəlin, yetki oğul istərən, gizlərinə gündüz gəlin. Anam başım gündüz gəlin, əl-əyəmi gündüz gəlin, yetki oğul istərən, gizlərinə gündüz gəlin.
Həsən biraz mənimlə danışanda belə danışırdı, belə deyirdim, o nə qaş qabaqlıdır, sən demə kövrəymiş. İndi dağıdım, bax bu saçını, bax belə dağıdım, dağıdımmı belə, hə? Qoy qızlar desin, saçı dağıldı. İnşallah, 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 canım qardaşım, buyur. Hə, gözəl bibim, de görüm nədir, əlində deyil, bayaqdan şığıyırsan, dayanırsan. Bərəkət aparsın, evləri bərəkətli olsun. İşıqlı olsun, getdiyi yerdə möhkəm otursun, inşallah. Bu mismarı harda yerə çalacaq orada? İndi hər olsa çalarıq da, axır orada olsun da. De görüm, qaynana onu yerə çalacaq, mahizər çalacaq onu yerə, yoxsa qız evindən gedən adam? Biz çalarıq ki, daha əlimizlə möhkəmlədəydi orada. Belə arxain olub gələsən. Olub gələsən, inşallah. Əsləm aşaqçılar adətə görə demək, çörəkdir, qızımızın qoluna verəcək, yaparacaq. Sonra kibritdir, yəni getdiyi evdə ocağı yandırsın. Bax, bu mismardır ki, onu da yerə bərk-bərk vuracaq ki, qız evi özü vuracaq ki, yəni getdiyi evdə yarısın, qarısın. Bax belə, amin inşallah. Xoşbəxt olsunlar inşallah. Amin inşallah. Xeyri uğurlu olsun, xeyirlərin görsünlər, qardaşım da. Ağcaq, bir saxla xalı. Xeyri olsun inşallah. Amin inşallah. Bəs bu nədir belə? Bunu da adətimizdir, qız evindən uğurlayırıq. Aparıb qızın stolun üstünə qoyacaq. Yəni uğuru. Qız evindən uğuru adətimizdir. Əsləm aşaqlar, oğlan evindən gələn mavi gözlü, yox, yaşıl gözlü gözəllərdir. Hərəsinin də qolunda bir şərbət. Hə, de görüm, bu şərbəti haradan çırpışdırdın? Qız evindən. Özləri verdi, yoxsa götürdün? Götürdüm. Adətdimi? Hə, adətimizdir. Qız evindən oğlan evinə şirinliyi gedir. Qız evindən oğlan evinə şirinliyi aparır. Ay, sağ ol. Başqa yerlərdə bunu gəlin, elə bir ki, içirir qaynanasına. Burada necədir? Yox, biz də aparacaq evimizə. Özünüz aparırsınız ora. Yəni orada gəlin çırpmayacaq qaynanasına. Yox. Qaynana istəyər içər, istəyər içməz. Eləmi? Bəli, bəli. İçmir. İçəcək, niyə içmir? Hünəri nədir, hə? İçər. İçər, içər. Bunu örtəcək üzünə ki, atasının yanında çıxanda üzü açıq çıxmasın. Bayra, həya var, abır var. Sən kimsən? Mən Aksin. Qız evi sən? Hə, yox. Oğlan evi sən? Evi tikilsin, səni xərcə salır oğlan evi. Yox, qız evidir. Qız evidir. Ay, yalancı, mən deyirsən oğlan evi. Şirinliyi kim verir? Bəydən şirinlik gözləyir. Gəl, gəl, gəl. Ana 5 manat, ver bəsidir. Gəl. Və tamaşaçılar, adətə görə də ağ bir çəyimiz, bax belə, gəlinlə bəyimizi Quranın altından keçirir və bu o deməkdir ki, inşallah ki, Allahın xeyir duası ilə biz gəlinimizi aparırıq, inşallah ki, yaşlanacağı ocağa. Gəlib dostlar tanışlar, gülüm bizim üçündür bu təbriklər alışlar. Gəl görüm gəlinimizin qardaşı, hə, bacın getdi, bir xeyir duanı ver ürəyim. Allah xoşbəxt eləsin. Canım mənim, sonra? Qoşa qarsınlar. Amin inşallah, o gün olsun sən böyük, Xalid, hə, sən toyuna gələk. Darxacaqsan bacı üçün.
Vasif qardaşım həmişə toyda. Çox mübarəkdir. Allah xoşbaxt eləsin. Həmişə toylarda olasınız. Həmişə Allah sizin canınızı sağ eləsin ki, bu cür nə çəkilişlər eləyib bizi efirə buraxırsa Allah sizdən razı olsun. Təşəkkür eləyirəm. De görün bu günlər Vasif qardaşımın çəkdiyi kebabların adı nə? Lülədir, tikədir, toyuqdir. Bir də ki Azərbaycanın, Bakının ən karino yeməyi. Ən belə şah yeməyi, hə? Küftə bozbaşı. Gözəl. Hə. Bozbaşı, güzdəy bozbaşı. Ən Bakıda deyilənlə, adla deyilən bozbaşı, yəni yeməklərdən biridir. Səbuhi qardaşımız, sərbəst aşbazsan yoxsa aşbazın, kəbabçının köməkçisisən? Köməkçisiyəm. Maşallah, əlin də bişib ha deyəsən işdə, hə? Bəli də. İstini ilə nə tərdə onu şişdən ayırırsan, maşallah. Çox sağ olun, inşallah şubayların toyunda. Amin, inşallah. De görüm, arada bərədə bir dürmə eləyib yemirsən mi kəbab? Bu sözsüz də, bu əyə burada yoxsa olmalıdır. Nə tərdə dağda dursun? Şişdən, qəşəndir. Arada ustan səni tərifləyir. İstəməmişə mənə tərifləyir, arada yox. Arada yox həmişə. Ay sağ ol, həmişə iş başında olasan, cibində pullu olsun. Sağ ol, Allah köməyiniz olsun, sağ ol. Qardaşımın adı? Hafiz. Hafiz, bax indi maşallah olsun ki, əlvi görmək olmur da, nimçələrə çəkdin kebabları da. Hə, o say hesabı nə qədərdir, bir də görüm, kimə nə qədər qoyursan, ümumiyyətlə süfrəyə nə qədər kebab gedir? Neçə lülə, neçə tikə? Bizdə yemək. Neçə qənət? Qədərsizdir, nə qədər yedilər, veririk onu. Bəs ümumiyyətlə, qayda qanun necədir, porsda neçə olur? Onunla porsda verirsən, adam başına məsəl üçün 200 qram, hər kebabdan 200 qram, 220 qram qoyuruq. O 200 qram neçə dənə eləyir? Neçə lülə, neçə tikə? Bir şiş tükər yeyir, bir şiş lülə yeyir, bir şiş toyuq eləyir. Bir nimçəyi ona sığdırırsınız. Ha, palojlanı veririk. Sonra da nə lazımsa onu verirsiniz. Ha, əlavə də nə qədər yemək yesələr veririk ona. Yenə yeyib yenə istəyəndə yenə verirlər. Bəli, bəli. Emin necəsən? Şükür Allaha, yaxşıyam. Siz necəsiniz? Biz yaxşıyıq. Həmişə toyda olasınız. Çox sağ ol, siz həmişə toylarda olasınız. Həmişə xeyir işlərdə olasınız. Amin inşallah. Şişləri saymısan? Yox, şişlərimi saymırıq ki, nə qədər olacaq elə. Mən sənin yerin olsam sayaram ki, görüm kim çox işlədir. Yox, hamı kim bərabər. Kim əlindən gitdi? Hamı bərabər işləyir. Hamı bərabər işləyir. Bəli, bəli. Hər öz öhdəsinə düşən şey lazım görüm. Qədər görür. İndi də görüm, sərbəst kebabçısan yoxsa köməkçisən? Yox, kebabçı. Kebabçısan. Hamınız, bax belə bu dörtlük ki var ha, toya bir yerdə gedirsiniz. Bəli, bəli. Hər zaman. Bir yerdə olur həmişə, bəli. Həmişə bir yerdə olsunuz. Bəs pul necə? Bir bölünür. Bir yerdə. O da bir yerdə. Azı çoxu kimə düşür? Hamısı bir yerdədir. Hələ. Amma pulla maraqlanıram. Hə, olsun. Ən maraqlısı o yerdə hamı. Sağ ol. Cibin dolu olsun. Çox sağ ol. Siz də həmişə toylarda olasınız. Allah köməyiniz olsun. Sağ ol. Gözləri sürməlidir, sürməli, sürməli. Yanaqları qəmzəlidi, qəmzəli, qəmzəli. O qızların içində bir danədi. Yoxdur onun bir tayı bənzəri. Baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadıdır, toylar yaraşığıdır. Bəzi tamaşaçılar çeşid və çeşiddir. 7-dən 77-yə 7 nədir? Elə çay içməyə başlayan hər kəsin damağının dadıdır ki, böyük, kiçik, axsaqqal, qarasaqqal hər kəs bax bu final çayından dəmləyər, içər, susuzluğu yatar. Və mən əziz tamaşaçılar toy qapısı olan gözəl mahizərimə də bu final çayından dəmləyim, verim, daha doğrusu qutusunu verim, özü dəmləyər və yaxud da ki, gəlininə dəmlədər, gəlin gəlir. Bir də gördün, elə söz dedi ki, boğazın qurudu. Bu final çayları sənin olsun, buyur, bax çeşid və çeşiddir ki, sənin olsun, toyunda mübarək olsun. Çox sağ olun, payı çox olsun. Amin. O gün olsun Dilmanla, gəlinimizin gözəl evladı olsun. Elə şirin çayı da finaldan dəmləyəsən, verəsən. İnşallah, Allah razı olsun. Amin, sağ olun. Çox sağ olun. Final damağımızın dadısan, sən toylar yaraşığısan. Təşəkkürlər final.
Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, son, hər evdə olsun, son, toyumuz mübarək olsun. Və tamaşaçılar elə evin bircəcik balıza olan gözəl qara kişmişimə də mən bu son səhvətindən hədiyə verim. Bax, buyur, cib dəsmalıdır, balanın ağzını silərsə. Və sundan olan ultrahopdurucu, bax, o kağız dəsmalıdır ki, mətbəxtə köməyin olacaq. Mətbəxindəki silgilərə son deyirsən, mətbəxinə son deyirsən. Çünki mətbəxtəki silgilər ki var, onu nə qədər yusan da orada bakteriyalar qalır. Və biraz da bir gündə yumasa, görəcəksən ki, qoxusu ağırlaşır. Ona görə onu rədd edirsən, mətbəxinə son deyirsən. Çox sağ olun. Təşəkkür. Çox sağ ol canım mənim. Son həyatımız gözəl olsun. Son bütün qapılarda olan toylar mübarək olsun. Təşəkkürlər son. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, əziz tamaşaçılar, sizə fitazol siropları və kapsulları haqqında məlumat vermək istəyirəm. Əgər sizdə ürək bulanma varsa, iştahsızlıq varsa, dəri rənginin solması varsa, səpki varsa, demək ki, orqanizmdə, bağırsaqlarda qurdlar var və bu qurdların da çarəsi fitazol kapsullarında və siroplarındadır ki, bax, bunu qəbul eləyirsiniz, orqanizm bağırsaq qurdlarından azad olur və qurdların törətdiyi o fəsadları da həmən aradan qaldırır. Bir yaşdan yuxarı uşaqlar da bax bu fitazol siroplarından qəbul eləyə bilərlər. Gözlər sürməlidir, sürməli, sürməli. Yanaqlar qəmzəlidir, qəmzəli, qəmzəli. O qızların içində bir donədir, yoxdur onun bir tayı bənzəri. Tamaşaçılar, adətə görə demək, düzdəkdə gəlin gətirəndə, toy qapısı olanda bax belə lopa yandırırlar. Pambıqdır, bir də kibrit çöpüdür. Onu niyə yandırırlar? Bunu göz nəzər, bəd nəzərdən. Ay, sağ ol. Nə zaman yandıracaqsan? Gəlinimiz qapıdan içəri gəlində başının üstündən yandıracaq. 2 dənə demək lopamız var. Bunu da sən yandıracaqsan. Hə, bəli. Lap yaxşı, özün düzəltdin? Yo, düzəltib verir bilə. Sən üçün olsun. Çox sağ ol. Təbrik edirəm, xoşbəxt olsunlar, cəmi subaylara xismət olsun bu tonjanda. Sizə çox sağ ol dedim, təşəkkür ki, gəlib bizi işıqlandırdınız. Həmişə televizor görürük, bu günləri əyanı gördük. Allah razı olsun. Sağ olun. Gəlinlər necədir? Deyəsən 6 gəlin, yoxsa 5 gəlindilər? 5 gəlin. İnşallah, bax, bax, sizi bir-birinizə vurmurlar yox, arada. Yox, yox, bizdə elə şey yoxdur. Bir gəlin çox olanda kişilərin başı ağrıyır, yox, o qardaşların başı ağrıyır. Elə olub ki, 3 gəlin bir həyətdə yaşayırlar, söz olmayıb. Söz olmayıb. Yok. Qulağınız dinç rahat. Ha, lab rahat. Lab rahat. Canınız sağ olsun. İndi bax buyurun. Hardasa həm də siz toy sahibi sayılırsınız da. Bax qardaşınızın balasına bir daha xeyir duanızı verin. O qardaşımı həm təbrik eləyirəm. Toy münasibəti ilə. O qardaşım onunla xoşbəxt olsun, qoşa qarısınlar. Amin. Xoşbəxt olsunlar, qoşa qarısınlar. Amin inşallah. Bax bacılardan soruşdum. Dedim ki, altı bacısınız. İndi hərənizin özünüzün dedim ürəyinizə simsar olanı var. Yoxsa elə hamınız bir yerdəsiz, sirriniz, sözünüz, sovunuz birdir? Dedilər, yox, hərəmizin özümüzün sirdaşımız var. İndi qardaşlar arasında necədir? Bölüşmüsünüz qardaşları, yoxsa yox, hamınız bir yerdəsiz? Biz də hamısımız bir yerdə. Ümumi bir yerdəsiniz. Saqqal nə dedi elə elə. Hə, o. Sirriniz, sovunuz, sözünüz, söhbətiniz bir. Birdir. Hamısı birdir. Bizdə bölgü yoxdur. Görürsənmi qızları? Qadındılar da. Hə. Gözünüz aydın olsun. Sağ ol, çox sağ ol. Xoş gəlmiş. Hoş geldiniz.
Nəfisi, deyəsən qonaq çox gəlib, təzədən kiftə eləyirsən. Hə, eləmişəm, təzədən də babka eləmişəm. Əlavə eləmişsən? Hə, əlavə eləmişəm. Nəzərdə tutulandan çox gəldilər. Bəli, bəli, çox gəliblər. Qoy gəlsin, nə qədə gəlsə çatdıracaq. Yumurla. Mənə bax, hamıya eyni çəkirsən, yoxsa birinin küftəsi böyük balaca olur? Zakasına, kim nə istədi? Sifarişinə. Sifarişinə, bəli. Kim nə istədi? Məsələn, kim nə istəyir? Kim, hamısını əli, hamısını yan gedir də, küftəsi, sümiyi, kərtopu, hamısından gedir. Amma eləsi var ki, sümiyi yemir, yaxud kərtopu yemir, küftə yemir, o belə. Deşim bu küftəni, dağıdım küftəni. Hirsəndirək bibiləri. Balanızın toyunda inşallah. Çox sağ olun, həmişə toylarda. Gözəl mahzərim, deyin görüm, yəni gəlin burada oturacaq, yoxsa orada oturacaq? Burada. Orada toy çadırında oturmayacaq? Yox, o burada gəlir. Gəlir bura, burada oturur, sonra mamısı çıxır. Toy adamlar ama orada olur. Bir də qız evi oturur boyuna. Tərana bibimin yoldaşı Tofiq, adınız da uyğundur, ha? Bəli, bəli. Siz də aldı bacanaqsınız, hə? Bəli, bəli. Sözünüz, söhbətiniz tutur. Belə də, bu deyib, çatdıqlarda görür ki, 6-8 il bacanaq yol gedir, sonra deyirlər ki, kimsə olsaydı danışardıq. Siz elə deyil? Yo, biz elə deyil. Mehribansınız. Mehribançılı var. Tofiq dayı elə bil ki, bu günləri qaynınızın oğlunun toyudur, düzdür? Bəli, Dilmanın toyudur. Salman qaynımın oğlu Dilmanın toyudur. Mənə bax, 5 dənə qaynım var. Hə, tərənənin arada xətrinə dəyəndə o 5 dənə baş hasardan belə çıxıb belə hədələyirdilər səni. Olmayıb, yox, bizdə olmayıb, olmayıb, belə şey olmayıb. Hansı olmayıb, hədələmək olmayıb, yoxsa sənə göz ağartmaq olmayıb? Göz ağartmaq da olmayıb, yox, həmişə bizdə elə mehribançılıq olub, günün bu gündə mehribançılıqdır. Bax, bura dediniz ki, Tofiq dayı, daş güzdəkdir. Niyə adına daş güzdək deyirlər? Çünki burada kəndin bütün 4 tərəfi daş karxanaları yerləşir. Hə, bütün daş buradan çıxır hamısı. Amma bir də var aşağı güzdək. O aşağı Müşfi yolunun qırağında yerləşir. Hə, demək onda burada ağac əkirsən, gedir, kökü gedir, hə, daşa dayanır, ona görə ağaclar belə seyrəkdir burada. Hə. Torpaq olan yerdə yaşıllıq var, olmayan yerdə daş üzərində. Çox mübarəkdir, təbrik edirəm Salmanda, Mahizərdə, Allah xoşbəxt eləsin Dilmanı. O gün olsun, gələn bu vaxtda Allah evlad versin. Siz də xoş gəlmişsiniz. Həmişə toylarda olasınız. Çox sağ olun. Deyimiz ailənin evladının bu günləri ad günüdür. Balaca Telman balamızı ad günü münasibəti ilə təbrik eləyirik. Adını daşıdığı Telman babasının, Yeganə xanımın, hansı ki onu canından çox sevən nənəsi Yeganə xanımın, atası İlkinin, anası Ülviyə xanımın, əmisi Elvinin, Elvinin xanımı Minanın, ümumiyyətlə qohum, əqrabanın, bütün Tapqara qoyununun, nəinki Tapqara qoyununun, bütün Azərbaycanın fəxr yeri, fəxarət yeri olsun Telman balamız. O gün olsun ki, toyuna gələk inşallah. Nənən, baban, atan, anan, əmin, xalan, dayın, bax, hər kəs sənin toyunda qol götürüb oynasın. Bizim ancaq istəyimiz budur. Hər evə inşallah ki, toy qismət olsun və hər evə övlad ətri qismət olsun. Ad günü mübarək Telmanımız. Hey!
atamızın demək düz ayağı deyilən bir adət var ki, bax o adətdən çıxış edərək hədiyyəsi var gözəl gəlininə. Buyurun, zəhmət olmasa, gözəl xanımımıza, Dilmanın xanımına bizim dayımızdan hədiyyə. Gedək mi Salman dayı, verək mi? Buyurun. Ki necəsən? Əla, bax, indi özümə gəldim. Bayaqları, bayaqları. Fərman bir forsta oynayır gəlininlə. Gördü, gördü. Bax, deyir ki, acıq verir sənə, deyir. Bax, gördü. Sən acıq verir. Get gəlini gətir, sən də onun qarşısında oyna, acıq ver. Balanla qəşəy oynayarsan. Allah. Qızınla. Qızım, qızım. Hey gözəlim Mayam, gətirdik. Allah xeyir versin, Allah hamısının canını sağ eləsin. Allah atala bütün balalara qismət eləsin. Mən də balalarımı xeyri, duvalı, xoşbaxt eləsin. Amin, mən də baxım, fəxr eləyim. Bax, oğul anasısa, niyə kövrəlirsən bir dəqiqədən bir? Can, sevinç. İndi oldun, əsr qaynana. Qaynanəri. İşin siyasını tutmuşam? Hə, indidən bir. O şey bilir. Artıq bilir. Dilmanınla evlənmək sözü söhbəti çıxanda da güzgünün qabağında məşq eləyirdinmi qaynananlığı? Zeylə şey olmayıb. O mənim gəlinimdir, o mənim qızımdır. Mən bir qızım yox, iki qızım var. Gözünüz aydın olsun. İndi adətimiz necədir? Bax, gəlinimizi gətirdik, qoyduq evə. Gəlin evdə oturacaq, amma bəyimizi aparacaq özümüzlə bəy çadırına, düzdür? İndi gedirikmi? Qonum qonşu hamı gedirmi qohum əqrəbə? Ora gedirik, elə? Gəlinlə evdə bizim qonaq, bir də qız evindən gələn qonaqlar qalacaq burada. Biz hamısımız yığışıb gedirik ora. Gedirik ora. Toy davam eləyir. Məclisimiz davam eləyir. Gözün aydın bir daha. Sağ ol, Allah canı sağ ol. Sümayla açı olsun, sağ ol. Əhəd, gözün aydın olsun, nəyə görə? Çünki hər zaman toylardasın, gözün aydın olsun ki, qəşə-qəşə toyları çəkəsən. Sağ ol, sağ ol, Allah sizdən də. Gözün hər zaman nurlu olsun. Çox sağ olun, sağ olun, sinan baxın. Siz də həmişə şadlıqlarda, xoş gəlmişsiniz bizim Güzdə kəndinə. Deyirəm ki, ana bitər, kövrəlir, sevincini gözün yaşından çıxarır. Ata da hamısının nə var? Atır içinə, atır içinə, hə? Atanın ancaq gözləri danışır. Gözün aydın kişi bir daha. Sağ ol, Allah canı sağ ol. Sağ ol. Verişin baş sponsoru, final çayları, verişin sponsorları, sun təmizlik kağızları. Verişin sponsoru Fitazol. Je me souviens en moi, je n'avais que toi. Je me souviens en moi, l'enfance ne s'oublie pas. Je me souviens en moi, en moi, en moi. Je me souviens en moi, je n'avais que toi. Je me souviens en moi, hier est toujours là. Je me souviens en moi, en moi, en moi.